Axşamınız xeyir Kamil mənim. Hər vaxtın xeyir Ofeliya. Sən Allah bağışla, axşam narahat elədim sən. Nə danışırsınız, xoşdur Kamil mənim. Təzdən yadıma düşürək. Hara qoydum mən bunu? Yəqin mətbəxtə qalır. Mən zəh gözləyirəm Ofeliya. Birazdan gedəcəm. Birdən yadıma düşdü ki, bunların nərgini çatdırmaq lazımdır. Mən axı heç kimlə görüşmür, səssiz səmirsiz çıxıb gedirəm. Bu maşından çağırıram. Bu da evin. Nərgizlə görüşüb verərsən. Bəlkə zəng eləyim Nərgizə, gəlsin görüşəsiz. Yox, yox. Getməyim deyən yazıq o qədər yalvardı ki. İndi üzə gəlməyə utanırım. Mən gedəndən sonra zəng eləyib görüşərsən, verərsən bunları. Kamil müəllim, sizə bir sual versəm olar. Buyur. Olmaz ki, getməyəsiz. Olmur, Ofeliya. Olmur. Nərgizdən başqa ailə üzvlərimdən heç kim mənə qəbul eləmədi. Ailə üzvləri deyəndə, yəni kim, Kamil müəllim? Dilarə, Paris, hətta anam da. Əgər Dilarə xanımı ailə üzvü sayırsınızsa, gerək getməyəsiz. Bəli. Hə, məzəm. Olsun. Evdəyəm, gözləyirəm. Yaxşı. Gecdik, belə. Gecdim. Gedirəm. Hə, bu evdir. Qırağa ver, saxla.